Əmək şəraiti zərərli və ağır işlərdə çalışanlara daha tez əmək pensiyası hüququnun verilməsi nəzərdə tutulur. Belə ki, həmin kateqoriyadan olan 12 il 6 ay çalışmış kişilərin və azı 10 il çalışmış qadınların yaş həddi 5 il azaldıla bilər. Bu, pensiya qanunvericiliyində dəyişikliklər edilməsinə dair Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən hazırlanmış yeni layihədə əksini tapır. Milli AS xəbər verir ki, ARB TV-nin efirində yayımlanan günə doğru verilişində məsələ ilə bağlı maraqlı sujet yayımlanıb. Elnur Abbasov Əs Müdafiə Nazirliyinin şöbə müdiri. Burada əsasən dağmədən işləri, metallurgiya istehsalı, kimya istehsalı sahələri öz əksini tapır və s. bu kimi sahələrdir. Xüsusilə ağır və zərərli sahələrdə çalışan şəxslər daha tez əmək pensiyası alacaqlar. Vüqar Bayramov Milli Məclisin deputatı. Bu zaman nəzərə alsaq ki, qadınlar üçün hazırda pensiyaya çıxma yaşı 61 il 6 aydır və iyulun 1-dən etibarən bu rəqəm 62 il olacaq.